Bura Lənkəran şəhərindəki Rus qəbristanlığıdır. Qəbristanlığın tarixi çox qədimdir. Hər bayram yaxınları tərəfindən ziyarət olunan məzarlarla yanaşı gözünü yollardan çəkən, illərin, əsrlərin yorğunluğundan torpağa çökən, beləcə itib batmağa çalışan məzarlar da var. Yerli sakinlər bu yeri Rus qəbristanlığı kimi tanısa da, bu qəbristanlıq beynəlminəl və ya qardaşlıq qəbristanlığı adlanır. Burada hər millətdən olan erməni, gürcü, azərbaycanlı, malakanlar, ruslar dəfn olunublar. Sizə göstərdiyimiz bu qəbir isə erməni qəbridir. Erməni qəbri də gördüyünüz kimi necə qorunub, nə sınıb, nə dağılıb, hətta bunun üstündə bir izə də, bir xəttə də, bir sınığa da rast gəlmək mümkündür. Yəni, bu da ermənilərə gözdağıdır ki, baxın, biz sizin abidələrinizi necə qorumuşuq, amma siz bizim abidələri necə dağıdmışsınız? Yerli sakinlər bildirirlər ki, buradakı abidələrin yaşı çoxdur. Mən 57-ci ildə uşaq idim, 56-57-ci ildə. Bu qəbristanlıq var idi. Rusuda çox idi də burada. Var idi burada, var. Çoxdan ki qəbristanlıqdır bura. Lav qədimi. Demək olar ki, bütün xalqların nümayəndələri yatır burada. Abidələr də gördüyünüz kimi köhnə abidələrdir, gürcü abidələri var. 1941-1945-ci illərdə Lənkəran hospitalında ölən 32 nəfər əsgər də bu boz məkanda dəfn olunub. Bunlar əsasən o biri qəbristanlıqdan o prizaxrənin edirlər. Bu isə oradan kəsirib, burada prizaxrənin olunublar. Qəbristanlığı gəzdikcə maraqlı tarixi abidələrə, baş daşlarına rast gəlmək mümkündür. Bu qəbristanlıqda maraq doğuran abidələrdən biri də Məryəm ananın abidəsidir. Bunun marağına səbəb nədir? Burada heç bir yazı yoxdur. Sadəcə olaraq gördüyünüz kimi burada kiçik atributlar var. Üç tənədir qəbristanlıqda. Birinci orada dəfin olunub oturdu. 1901-ci ildə dəfin olunmuşdu. Yəni burada bir dənə oturacaq biz. Bu neçəncidir? Bu isə 1892-ci ildə. 1892-ci ildə qəbirdir. Qəbristanlıq ərazisində kilsə də tikilib. Kilsəyə ruslarla yanaşı azərbaycanlılar da gəlib dualar edirlər, şam yandırırlar, canlarının sağlığı üçün niyyətlər edirlər. Bu iki də yer ki var. Bunların sağlıqları burada. Kimsə öz bunun atasında çatdırsalar, bunlar ki şam qoyurlar bu iki dənə yerdə. Bu yer isə bu ölənlər üçün qoyurlar. Rəhmətə gedib, ölülər üçün şam yandırılır. Bu yer olur. Qeyd edək ki, qəbristanlıq 9 hektar ərazidə yerləşir. İlkin Rızayev, Aytən Sakitqızı, Rövşən Almazoğlu, Lənkəran.